Oruc tutmaq bir çox dinlərdə tətbiq olunsa da, İslam dininin 5 təməl şərtindən biridir. Allahu Teala Hicri təqvimə əsasən 9-cu ayı, yəni Ramazanı müsəlmanlara oruc tutmağı fərz buyurdu. Bəqərə surəsi 183-cü ayə. Ey iman gətirənlər! Oruc tutmaq sizdən əvvəlki ümmətlərə vacib edildiyi kimi, sizə də vacib edildi ki, pis əməllərdən çəkinəsiniz. Və əlavə olaraq Buxaridən nəql olunan hədisə əsasən Allahın Rəsulu Həzrəti Muhammed müsəlmanlara buyurdu. Kim fəzilətinə inanaraq və qarşılığını Allahdan gözləyərək Ramazan orucunu tutarsa, keçmiş günahları bağışlanar. Müsəlmanlar da Rəbbin əmrinə və onun elçisinin göstərişinə əsasən hər il bu mübarək ayda oruc tutaraq ruhlarını və vücudlarını təmizləyirlər. İnsanlar Ramazan orucunu ruhun təmizliyi, empati quraraq dünyadakı minlərlə ac insanın yerində olmaq, onların nə çəkdiklərini anlamaq və əllərindəki ruzi nemətin qədrini bilmək, Yaradana verdiyi təamlara görə şükür etmək, Allahu Teala'nın əmrinə uyaraq pis əməllərdən çəkinmək kimi görsələr də, Yaradan oruc vəsiləsilə həm də insanların sağlamlığını qoruyur. Bunun vücudumuzda necə baş verdiyini videonun davamında daha yaxşı anlayacaqsınız. Kanala abunə olub videonu bəyənməyi unutmayın, bizi izləməyə davam. Aparılan uzun müddətli elmi tədqiqatlar nəticəsində ortaya çıxmışdır ki, oruc tutmaq bir növ detoks funksiyası görərək insan vücudundakı hüceyrələri yeniləyir. Bu sayədə orqanizmanız daha da cavanlaşır, vücudunuz toksinlərdən, zərərli maddələrdən, ölü hüceyrələrdən qurtulmuş olur. Səbəbinə gəlincə isə belə izah edək. Siz gün ərzində dəfələrlə əlinizə keçən qidalardan yeyib içirsiniz. Vücudunuz da durmadan, fasilə vermədən bu yeyib içdiyiniz qidaları sindirməklə, həzm etməklə, parçalamaqla məşğul olur. Yəni çox çalışır, yorulur. Mədə, bağırsaq, ürək, böyrək və qaraciyər kimi dəyərli orqanlarınızın hüceyrələri uzun aylar, illər davamlı belə fəaliyyətləri nəticəsində çox çalışdıqları üçün daima stres altında olurlar. Və nəticədə çox yükləndikləri üçün vaxtından tez ölürlər, məhv olurlar. Ramazanda tutulan orucun sağlamlığınıza faydası isə 11 ayda davamlı fasiləsiz qidalanmağınızdan stresə düşmüş vücudunuz orqanlarınızın hüceyrələri nəhayət bu ayda az qida qəbul etdiyi üçün və gün ərzində uzun aralıqla fasilə verdiyi üçün artıq istirahət edib dincələ bilirlər. Ac qalınan orucluq ərəfəsində metabolizmanız həzm etməyə, sindirməyə, parçalamağa qida tapmadığı üçün artıq başqa işlərlə məşğul olur. Bu işlər nələrdir? Vücudunuzu yeniləmək. Bayaq qeyd etdiyimiz kimi toksinləri, zərərli maddələri, ölmüş hüceyrələri vücud orucluq ərəfəsində özündən xaric etməyə, atmağa başlayır. Və nəticədə orqanlarınız cavanlaşır. Ürək, damar fəaliyyətiniz bərpa olunur, bədəninizin xolesterol səviyyəsi stabil vəziyyətə qayıdır. Oruc tutan zaman bədən bir müddət qidalardan uzaq qaldığı üçün mədə asidinin ifrazı azalır. Bu da bildiyiniz kimi mədə və bağırsaqların dincəlməyinə şərait yaradır. Və bunun sayəsində orqanlar özünü yeniləməyə başlayırlar. Orucluq ərəfəsində mədənin üst bölgəsindən fundus deyilən hissəsindən qıhrelin adında aclıq hormonu ifraz olunur. Bəzi araşdırmalara əsasən bu hormon beynin yaddaşla əlaqəli hissəsi olan hipokampusa təsir etdiyi üçün yaddaşın güclənməyinə, metabolizmanın fəaliyyətinə cavabdeh olan hipotalamusa təsir etdiyi üçün isə vücud temperaturunun azalmasına, qan şəkərinin miqdarının aşağı düşməsinə və nəticədə insulin fəaliyyətinin tənzimlənməsinə səbəb olur. Əgər iftar və imsaq qidalanmağınıza düzgün əməl edirsinizsə, oruc tutmaq vücudda yığılıb qalan depolanmış yağların əriməsinə şərait yaradır. Çünki ortalama 15 saat ac qalan vücud varlığını davam etmək üçün enerjisini bərpa etməyə, kalori xərcləməyə ehtiyac duyur. Amma burada nəzərə alınacaq önəmli faktorlardan biri imsaq və iftar ərəfəsində qidalardan yetəri qədər protein əldə etməkdir ki, əks halda vücudunuz enerjisini bərpa etmək üçün əzələ kütlənizdən istifadə etmiş olacaq. Bu hal isə sağlamlığınıza zərərlidir. Növbəti videolarda bu mövzuya ətraflı şəkildə qayıdacağıq. Belə maraqlı mövzuları qaçırmamaq üçün kanalımıza abunə olmağı unutmayın. İnsan cildinin və dərisinin daha parlaq, təravətli və gümrah görünməsi üçün daxili sağlamlığın önəmli şərt olduğunu hamınız bilirsiniz, düşünürəm. Qaraciyərin, bağırsaq və böyrəklər kimi dəyərli orqanlardan hər hansısa birinin fəaliyyətindəki pozuntu özünü insanın cildində, dərisində də büruzə verir. Orucluq ərəfəsində müəyyən zaman aralığında ac qalan vücudun bu dəyərli orqanları artıq özlərini düzəltmək və yeniləməklə məşğul olduqları üçün bu proses dərinizin də cavanlaşmağına müsbət təsirlər edir. Və nəticədə daha təravətli, gümrah və parlaq dəriyə sahib olursunuz.
Oruclu qalmağın insan sağlamlığına etdiyi ən böyük müsbət təsirlərdən bəlkə də ən önəmlisi isə vücudun maddələr mübadiləsi sürətinin bərpa olunması və hüceyrələrin yenilənməsi sayəsində daha güclü immunitet sisteminə sahib olmağınızdır. Hələ bu sayədə iradə gücü və psixoloji özünə inamlıq hissini qazanmağınızdan heç bəhs etmirəm. Bəs kimlər oruc tuta bilər, kimlərə tövsiyə edilmir? Öncəliklə qeyd edək ki, sağlamlığınızla bağlı hər hansı bir şübhəniz varsa, mütləq oruc tutmazdan əvvəl həkiminizlə məsləhətləşin. Lazım gələrsə müayinədən keçin. Çünki ac qalmağın sizin vücudunuza təsir edəcəyi ciddi xəstəliyiniz varsa, bu problem orucluq ərəfəsində daha da arta bilər. İndi isə gəlin sizlərə hansı xəstəliklərdən əziyyət çəkən insanların oruc tutmaqları təhlükəli ola bilər, bu xəstəliklərə bir nəzər salaq. Qan azlığı, anemiyası olanlar. Qastrit, mədə-bağırsaq xorası olanlar. Mədə-bağırsaq qanaması olanlar. Təzyiq xəstəliklərindən əziyyət çəkən insanlar. Zob xəstələri. İnfarkt və insult keçirmiş şəxslər. Onkoloji xəstələr. Unutqanlıq, Alzheimer problemi olan insanlar. Birinci tip diabetli xəstələr. Xroniki xəstəliklərdən əziyyət çəkən və davamlı dərman qəbul edən şəxslər. Ürəyin və beynin işemik xəstəliyi olanlar. Və əlavə olaraq hamilə və süd verən analara da oruc tutmaq tövsiyə edilmir. Yekun nəticədə əminliklə deyə bilərik ki, insanlar uca yaradanın Allahı sevdikləri, onun əmrinə tabe olduqları üçün Ramazan orucunu tutsalar da bu sayədə faydanı yenə özlərinə edirlər. Çünki onların tutduqları orucdan uca yaradan Allaha heç bir pay çatmır. İxlas surəsində də qeyd olunduğu kimi Allah möhtacsız və ehtiyacsızdır. Bütün aləmlər ona möhtac, ona ehtiyacdır. Öyrəndiklərimizi nəzərə alsaq deyə bilərik ki, Tanrı sevdiyi qullarına oruc qalma imkanını bəxş edib ki, 11 ay yorub tükətdiyiniz vücudu bu mübarək bir ayda istirahət etdirməklə təmizləyəsiniz, sağlamlığa qovuşdurasınız. Allah bütün oruc tutanların saf təmiz niyyətlərini qəbul etsin deyib mövzunu hələ ki burada sonlandırırıq. Növbəti videolarda düzgün iftar, imsak qidalanması necə olmalıdır mövzusuna da toxunacağıq. Belə faydalı məlumatlardan davamlı xəbərdar olmağınız üçün Sağlam TV Az YouTube kanalımıza abunə olmağı unutmayın. Və bir də əməyə qarşılıq videonu bəyənsəniz, sevdiklərinizlə paylaşsanız şad olarıq. Dəstəyiniz bizim üçün önəmlidir.